Hoş gördük, hörmətli izləyicilərim. Deməli, bir patientim yaxınlaşıb, hazırda mənim qəbulumdadır. Bir kurs mənim metodumla müalicə götürüb. Hazırda o bir kursdan sonra öncə inamsız gəlmişdi. Düşünürdü ki, necə olacaq ki, mən bu üsulla müalicəmi ala biləcəm. Doğrudan mı bu mənə təsir edəcək, yoxsa yox? Çünki problemləri çox idi. İndi birazdan özü də danışacaq. Və bir aydan sonra, müalicədən sonra gedib MRT cavabını mənə gətirib. Çəkilişdən sonra mən bunun foto şəkillərini paylaşacağım ki, sizin üçün daha aydın görünsün. Ki burada heç bir yalan falan yoxdur. Yəni bir ay öncə olan və daha sonraki MRT cavablarını. Çünki burada sübut lazımdır. Yəni mən çox söz deyə bilərəm. Mənim yanımda oturan yəni pasiyentlərim çox söz deyə bilərlər ki, əvvəl pis idim, indi yaxşam, amma fakt, sübut MRT-nin cavablarıdır. Bu pasiyentdən əvvəl daha bir nəfər də müraciət etmişdi. O da əvvəl və sonra olan müalicə nəticələrini mənə gətirib. Onu da mən şəkilini çəkib sizə paylaşacağım. İndi isə mən istəyirəm ki, xanımın özü desin ki, onun problemləri nə idi? Beləliklə, deməli, hansı şikayətlərlə siz yaxınlaşmışdınız mənə? Deyin, hamı işitsin. Məndə boyun və bel ağrıları var idi güclü. Boyunda şişmə, bərkimə var idi. İlk müalicədən sonra, ilk hatta 5 gün, 3 gün müalicədən sonra artıq o şişmə, bərkimə demək olar ki, getmişdi. Artıq məndə boyunda və beldə ağrılar azalmağa başladı. Boyundan artıq qalan dərmanları aşağıda istifadə edəndən sonra oradakı ağrılar da demək olar %80 azalmışdı. Aha. Ha, inanmadım ki, bu qədər ağrı yəni azalmış və yırtıq bağlanmış olar və ya azalmış olar. Ona görə də yenidən MRT elədim və MRT-nin nəticəsi də göz qarşısındadır ki, nə qədər azalıb, 2 milliyə qədər azalıb. Aha. Yəni ki, əzizlərim, hələ biz beli müalicə etməmişik ha, biz ancaq boynu müalicə etmişik. Yəni, nə barədə müalicə etməmişik? Mən təyinatımı onun boynu üçün vermişəm. O isə boynundan çıxartdığı dərmanları həm də belinə yapışdırıbdır. Yəni, yanaşı olaraq bunu da edib və nəticə göz qabağında. İndi biz onun belini də ayrıca müalicə edəcək inşallah. Gördüyünüz kimi 2018-ci ildə edilən MRT-nin cavabında 4 mm yırtıq göstərir. Mənim bir kurs müalicəmdən sonra xanımda bel yırtığı 2 mm-ə qədər azalmışdı. Bu isə növbəti pasiyentdir. 4, 5 və 9 mm yırtıqla 2019-cu ildə MRT etmişdir. 2021-ci ildə 2 kurs müalicədən artıq 3.5 və 5 mm-ə qədər yırtığın ölçüsü kiçilmişdir. Təəssüflər olsun ki, pasiyent öz müalicəsini sonradan davam etməyib.